Şəhid Gizir Pəncəli Teymurov. Bu ad nəinki Azərbaycanda, hətta düşmən cəhbəsində belə məşhurdur. Bu günə qədər düşmən ordusunu onlarla, bəlkə də yüzlərlə qüvvəsində məhv etmiş qəhrəman. Onun öz toyunda etdiyi ən böyük arzu məhz şəhidliklə bağlı idi və sonunda qəhrəman öz arzu və istəyinə qovuşdu. Onun 17 ili hərbidə keçdi. Ondan biri yadigar qalmadı mənə. Saat 5-də o xəbəri eşidəndə mənim ən bədbəxt günüm, ən pis günüm o dəqiqə, o gündən başladı. Pəncəli Teymurov 17 il xüsusi təyinatlı ordusunun tərkibində həqiqətən də layiqli bir xidməti olub. İl təvəllüdlü Pəncəli Teymurov hərbi xidmətini başa vurduqdan sonra könüllü olaraq xidmətini davam etdirib. Yüksək bacarıq və peşəkarlığı nümunəvi xidməti nəzərə alınaraq, o 24 iyun 2015-ci ildə İgidliyə görə medalı ilə təltif olunub. Mən yanmasam, sən yanmasan, biz yanmasaq, bizə çıxar qaranlıqlar aydınlığa, öz canları və qanları ilə xalqımızı müstəqillik, azadlıq, ləyaqət və izzət dolu həyat bəxş edən şəhidlər. Bəli, bugün Azərbaycan adı bir məmləkət və bu məmləkətdə qürur duya biləcəyimiz bütün dəyərlərə görə məhz şəhidlərimizə borcluyuq. Şəhidlər özlərinin fədakarlıqları və qəhrəmanlıqları ilə xalqımızın özünə inam hissini bir daha geri qaytardılar. Şəhid Gizir Pəncəli Teymurov. Bu ad nəinki Azərbaycanda, hətta düşmən cəhbəsində belə məşhurdur. Bu günə qədər düşmən ordusunu onlarla, bəlkə də yüzlərlə qüvvəsində məhv etmiş qəhrəman. Onun öz toyunda etdiyi ən böyük arzu məhz şəhidliklə bağlı idi. Hər zaman xalqım üçün, vətənim üçün, torpağım üçün canına qanına keçməyə hazıram. Azərbaycan Respublikasının üç rəngli ay ulduzlu bayrağı ilə bükülüb tabutun dəfn olmağa getsin. Hamınızı öpürəm. Və sonunda qəhrəman öz arzu və istəyinə qovuşdu. Pəncəli Teymurov öz şəhidliyi ilə elə bir zirvəni fəth etdi ki, onu sözlə demək çox çətindir. Siz bayaq dediniz, doğrudan da Pəncəli Teymurovun qəhrəmanlığının görünən tərəfləri bir də görünməyən. İnanın, o elə bir peşə seçmişdi ki, bəlkə də onun etdiklərinin haradasa bir 40-30%-ni biz bilmirik. Onun ancaq döyüş dostları, onun rəisləri, onu tanıyanlar, Türkiyədən gələn xüsusi təyinatlılar onun haqqında çox qürurla danışdılar. Dedilər ki, biz Pəncəli elə bir yiğid idi ki, elə bir qəhrəman idi ki, o təyyarədən, paraşütdən açılanda, atılanda, paraşüt deyir, orada 15 saniyə, 10 saniyə vaxt verilir ki, təyrandan tollananda gərək onu açsın. O deyir, açmırdı onu. O təxminən bir dəqiqəyə qədər havada deyir, üzürdü, özdə gülə-gülə. Ondan sonra deyir, bizim səbrimiz kəsiləndən sonra o düyməni deyir, basırdı, paraşüt açılırdı. Anadan olanda da şir kimidir oğlum. Mənim anam rəhmətlik deyirdi ki, mən 70 yaşım var, mən belə cüssəli, belə biləyi, şir biləyinə oxşayan belə bir uşaq görməmişəm.
Elə onun adını da anamız qoydu, pancəli qoydu ki, dedi, bu şir, şir balasıdır, şir olacaq. O əskərliyə gedəndə mənə dedi ki, ata, mən gedirəm əskərliyə, ancaq mən hərbiçi olaram, balaca ikən. Əvvəl o əmisi də onun haqqında danışdı, o məktub yazmışdı mənə. Mən gedirəm hərbiyə, mənim sənədlərimi göndərdim. Mən də onun sənədlərimi göndərdim, oradan o sənədlərlə getdi tətəymə. Qutardı, sonra onu götürdülər, buradan da götürdülər xüsusi təyinatlıya. O hərdəm gələrdi evə, onun yarı ömrü hərbiçidə keçmişdi. Mənə dedi ki, mama, öz haqqını mənə halal et. Öz dünyam vardı, mənim sevdiyim vardı, mənim sevgilim vardı. Zarafat ilə dedi, gülə gülə dedi. İnanmadım, elə bildim zarafat edir. Birinci dəfə idi, mənə elə söz deyirdi. Mama öz halal zəhmətini, mənə halal edir. Dedim, niyə elə deyirsən? Dedim, elə belə deyirəm, məni istəyirsən, hə de, istəmirsən, yox de. O, məndən o halallığı aldı. Ancaq mən bilmirdim, məndən niyə o halallığı alır. Həmişə də telefonda danışanda məndən soruşurdum bundan. Pəncə vəziyyət necədir? Deyərdi ki, şükür Allaha. Mama, yaxşıdır, şükür Allaha, yaxşıdır. Daha heç mənə demirdi. Sözlərim vardı. Talış kəndi uğrunda gedən döyüşlərdə şəhid olmuş Gizir Pəncəli Teymurovun toyundan olan video görüntülər hər kəsi həm qəhərə boğub, həm də bir daha qürurlandırıb. Şəhidimiz 3 il əvvəl, 2013-cü ildə baş tutan öz toyunda bu sözləri demişdir. Hər zaman xalqım, vətənim, torpağım üçün canımdan, qanımdan keçməyə hazırım. Və həmişə özümə arzu eləmişəm ki, vətənim üçün şəhid olum. Azərbaycan Respublikasının üç rəngli, ay ulduzlu bayrağı ilə bükülü tabutum dəfn olunmağa getsin. O evlənəndə 32 yaşı vardı. Şəhid Pəncəlidən niyə gec evlənirsən deyə soruşanda cavabında demişdi ki, məni evləndirirlər, amma mən evlənmək istəmirəm. Mən nə vaxtsa şəhid olacam, ona görə də evlənmirdim. Məni məcbur evləndirdilər. Onun ölümünə sevinən isə ancaq düşmən cəbhəsi oldu. Çünki o, 17 ildir ki, torpağımızı işğal etmiş təcavüzkar erməni ordusunun qorxulu kabusuna çevrilmişdi. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Allah Taala şəhidlərimizi, cəmi şəhidlərimizi rəhmət eləsin, o cümlədən Pəncəli Teymurovu. Və Pəncəli Teymurov doğrudan da bizim fəxr ediləsi şəhidlərimizdən ən birincisidir. Çünki Pəncəli Teymurov Azərbaycan tarixində, mən deyərdim ki, Azərbaycan gəncliyinin hərbi vətənpərvərlik tərbiyəsini üçün bir başlanğıc qoydu. Bir örnək qoydu. Vaxtı ilə özünün şən məclisində dəfələrlə bu qeyd olundu. Pəncəli Teymurovun ən şad günündə tutduğu niyyəti ilə göstərdiyi fəaliyyəti Allah Taala elə gətirdi ki, bunlar eyni cür alındı. O niyyət tutdu ki, toyunda o mikrofonu mənim əlimdən alıb danışdı. Mən o əllərə minnətdaram və o əllər qarşısında, ruh qarşısında baş əyirəm. O ürəklə yanımda onun isti nəfəsini duya-duya o sözləri dedi ki, mən arzum budur ki, hamı xeyir duasını söylədi məclisdə. Pəncəli Teymurov isə son ona çatanda öz
məclisində onun niyyəti, arzusu bu idi ki, belə söylədi. Mənim arzum budur ki, vətən uğrunda, vətənimizin torpaqlarının bütövlüyü uğrunda ay ulduzlu, üç rəngli bayrağa bükülüb şəhid kimi doğma kəndimə qayıdım. Doğrudan da yanımda duran cəmi tamamilə bir növ tam yanımda idi. Mən onu dediyi o kəlmələri ürəkdən gəldiyini hiss elədim. Və bu həyatda da özünü belə bu cür başa çatdı. Yəni o belə bir niyyət tutdu və niyyətinə də çatdı. Qardaşımın haqqında bunu deyə bilərəm ki, yəni bizdən ən cald, çevik, ən ürəyi açıq, necə deyim, ən böyük məsləhətçi kimi bizə ən böyük qardaş kimi olub. Mən onun böyük qardaşı olduğu o mənə. İndiyə kimi bizim adımızı bizə demirdi. Biz də onun adını demirdik. Hərəmizə bir laqab qoymuşdu da. Biz də onun adını pancı çağırırdı. Onun haqqında danışmaq hamımıza ağırdı. Təkcə bunu deyə bilərəm ki, 2015-ci ilin fevral ayında getdim bir dəfə Bakıya. Getdim gecə ona qonaq oldum. Getdim evdə o yox idi. 9 gün idi o evdən çıxmışdı. Arzusa məxfi tapşırığa getmişdi. Gecə xəbərlərə baxımda, xəbərlərdə eşitdim ki, 4 erməni hərbiçisi minaya düşür. Nəysə, gecə yatdıq, səhər durdu ki, səhərə yaxın hiss elədim, evə adam girdi, hiss elədim, gəldi. Ondan sonra yuxudan ayıldım, əl-üzümü yudum, durdum, o da doldu, gəldi. O yatmamışdı, məni gözləyirdi ki, qardaşım duracaq, haradasa bir işə gedəcək, onunla rahat eləməyim, mən yataram, o çıxıb gedəcək, ya mənlə oturmaq istəyir. Soruşdum, harada idim o 9 gündə? Dedi, işdə idim. Bu cavabı mənə verəndə mən özümə utandım ki, bu daha sual buna verməyim. Elə baxışla mı sualı mənə verdi, o cavabı verdi. Mən özümə utandım. Nəsə, 3-4 gün keçəndən sonra bu yenə qayıtdı. Gəldim onlara, başqa bir yerdə işləyirdim, gəldim yenə də qonaq olmağa, gecə qalmağa. Gördüm, evdə yoxdur. Soruşdum, dedilər ki, bəs bu yenə də gedim. Sonra eşitdim ki, fevralın 17-sində, 2015-ci ildə fevralın 17-sində onu ikinci dəfə, bir dəfə üçüncü dərəcəli hərbi xidmətdə, vətənə xidmətə görə üçüncü dərəcəli medal vermişdilər. Sonra həmən ayda eşitdim ki, buna üçüncü dərəcəli hərbi xidmətdə fərqlənməyə görə medal veriblər. Pəncəliyə ilə uşaqlıqdan özünü çevik, cəsur bir oğlan kimi göstərirdi. Həmin sinifdə, onun oxuduğu sinifdə 17 şagird təhsil alındı. Onların 12-si əlaçı idi, onlardan biri də Pəncəlinin özü idi. Dəfələrlə, Rabiz müəllim direktor idi. Dəfələrlə onlara fəxri fərmanlar verib həmin uşaqlara. Məktəbi hələ qutarmamış, 3-cü sinif, hələ ibtidai sinif idi o vaxt, indi 4. Bir inşa yazdırdım onlara, ev inşası verdim. Dedim, kim nəçi olmaq istəyir? O inşada yazmış ki, mən böyüyəndə Həzi Aslanov kimi, Mehdi Hüseynzadə kimi qəhrəman olmaq istəyirəm. Öz azarlığımız uğrunda mən də mübarizə apararam. Və o yolu seçdi, axırda da ömrünün yarısını, 17 ilini hərbiyə sərf elədi. Və öz canını vətən yolunda qurban verdi. Təkcə bir dənə bunu istəyirik ki, onun işlərini düzgün araşdırıb, onun adını versələr, o da bir dənə o anamıza görə, o atamıza görə heç nə istəmirik. Düzgün onun işi araşdırılsın, o ad verilsin ona. Yəni o ad, milli qəhrəman ad verilsin ona. Yəni ada layiq olan idi o, yid idi. Pəncəli öz ömrünün bütün hissəsini, yarısını, ilin 4 ayını Türkiyədə keçirirdi. Türkiyə xüsusi təyinatları hazırlayan məktəbdə təlim
marş toplanışlarında iştirak edirdi. Həmişə komandanların fəxri fərmanlarını alırdı. Demək, dünya üzrə xüsusi təyinatların 6 imtihanı var, 6-sına da vermişdi. Onlardan bir neçəsi yadımdadır, snayper hazırlığı, dağ şəraitində aparılan əməliyyatlar, ekstremal şəraitdə sağ qalmaq bacarıq. Bax, bundan imtihan vermişdi. Madam belə imtihanı verən bir qəhrəman, onun qabağına bütün ordunu töksəydi, onun qabağında o tab gətirərdi. Onun ölümü də bizim üçün fəxirdir. Çünki o vatan yolunda şəhid olur. O ucalığı ufadır. Şəhidlər ölmürlər. Onlar həmişə bizim qəlbimizdə yaşayır. Biz nə qədər yaşasaq da, onlar qəlbimizdə yaşayır. Həqiqətən də layiqli bir xidməti olur. Bunu öz yilli ilə təsdiq eləmişdik. Təkcə orduya xidmətində yox, bizim, şəxsən mənim oxumağıma, bütün ailəmizə, qardaşımıza, bacılarımıza, hamısına onun köməkliyi olmuşdur, maddiyyat barədə. Filosoflar bir deyirlər ki, tarix şəxsiyyəti yetişdirir. Əgər şəhidimiz Pəncəli Teymurun həyat yoluna baxsa, görərik ki, həqiqətən onun yaşadığı o qısa tarixi bir dövr xalqımız üçün çox ağır və cəfakeşli olmuşdur. Hələ Pəncəli Teymurovun 7 yaşında ikən 1988-ci ildə qəsbiqar ermənilər Azərbaycan torpaqlarına göz dikmiş və Azərbaycana qarşı torpaq iddiası qaldırmışlar. Azərbaycanın tarixi torpaqlarından yaşayan soyuz soydaşlarımızı zorla oradan deportasiya edərək Ermənistandan qovmuş və ondan gözləri duymayaraq onlar Azərbaycan torpağında, Əzəli Qarabağ torpağında yaşayan azərbaycanlıları da oradan qovub bizim torpaqlarımızın 20%-ni işğal etmişlər. Əlbəttə, bir yeniyetmə dövrü o vaxt, Pəncəlinin yeniyetmə dövrü üçün o bütün bu dünyanın o ədalətsizliklərini görür və onda erməni qəsbiqarlarına qarşı daxilən bir kin nifrət hissi uyanmışdır. Mən belə düşünürəm ki, əsil vətənpərvər gənc öz həyat yolunu məhz o vaxt hərbiyə yönəldədi ki, vətən torpağının işğaldan azad etsin, öz vətən torpağının oğulları, qızları, anaları, gəlirlərinin qisasını alsın. Məhz Pəncəli Teymurov da haqlı olaraq bu hərbi yolu seçmiş və hərbiyə getmişdir. Demək onlar qardaşlarım içində ən çox yaxını mən olmuşam. Onlar gedib gələn mən olmuşam ən çox. Hər ayda iki dəfə gedib gələn mən. Dərdləşirdik, söhbət edib. Həm onun iş barəsində, həm belə. Danışırdı mənə, çox şeydə danışma olmadı, yəni demək icazə yoxdur, yəni özü də deyirdi ki, bizə icazə yoxdur demək. Pəncəli Teymurov öz layiqli qiymətini almayıb. Biz hamımız bütün Azərbaycan xalqının gözündə qəhrəman olsa da bu ad rəsmiləşdirilməyib. Bugün vaxtı ilə o bu yolu seçəndə bəlkə də heç zaman qəhrəman adı almaq haqqında düşünmürdü. Ona bu adın verilməsi daha çox Azərbaycan dövlətinə, bugünkü gənclərə lazımdır. Çünki bugün bu ad verilərsə, yeni-yeni yüzlərlə Pəncəli kimi igidlər, mərd oğullar yetişəcək. Aprel ayın 10-unda, saat 5-də mənim 60 yaşım var, 60 yaşı... Mən əzablı günlərdə keçirmişəm, əziyyətli günlərdə keçirmişəm, əzab-əziyyətlə uşaqları böyütmüşəm.
Ancaq aprelin 10-da saat 5-də o xəbəri eşidəndə mənim ən bədbəxt günüm, ən pis günüm o dəqiqə, o gündən başladı. Mən inanmadım, mən heç inanmadım. Mən dedim, inanmırdım ki, o şəhid olacaq. Şəhid Pəncəli şəhid olduğu zamana qədər çoxlu sayda uğurlu əməliyyatlar həyata keçirərək düşmənin onlarla, bəlkə də yüzlərlə canlı qüvvəsini və texnikasını məhv etmişdi. Onun uşaqlıq illəri xalqımızın qan yaddaşı olan Xocalı faciəsinin baş verdiyi illərə təsadüf edir. Uşaqlıqdan Xocalıdakı dəhşət səhnələrini görən balaca Pəncəli elə o vaxtdan qisas hissi ilə alışıb yanırdı. O həmişə yaxınlarına böyüyəndə hərbçi olacağını və Xocalıda xalqımızın, kimsəsiz qız və uşaqların başına gətirilən faciələrin qisasını alacağını söyləmişdi. Pəncəlinin Azərbaycan silahlı qüvvələrinin tərkibində aprel müharibəsi zamanı göstərdiyi qəhrəmanlıq və 25 illik Talış yüksəkliyində qurulmuş müdafiə xətti, Uhaniyan xətti adlanır o. Sovet Rus ordusunda belə bir xətt, müdafiə xətti idi, onu Rusiya hazırlamışdı. Pəncəli elə bir qəhrəman idi ki, öz yoldaşları ilə Uhaniyan xəttini yarda keçdi. Və ələ keçirdiyimiz 2000 kvadrat kilometrə qədər torpağın demək azad olunmasında bizim bu qəhrəmanlarımız, bu qəhrəmanımız müstəsna rol oynayır. Axşam olanda, saat 12-də həmişə zəng eləyərdi bizdən. Vaxta olanda, evlə olanda bizə zəng eləyərdi, danışardı ki, məsələn, siz necəsiniz? Mən də deyərdim ki, yaxşı. Ondan da, özündən də soruşardım ki, necəsən? Deyərdi ki, yaxşıyam, ata, fikrin qalmasın, mən yaxşıyam. Fikri özünə verin. Deməzdi, daha heç nə deməzdi. Bizə danışmazdı, mən nə iləm? Nə işlə məşğulam mən. Onun 17 ili hərbidə keçdi. Ondan biri yadigar qalmadı mənə. Mən onun üçün heç nə eləyə bilmədim, onun üçün heç nə, heç zahmət çəkmədim. Mən ona dedim, mən sən üçün heç nə zahmət çəkməmişəm. Mən sənə nəyi halal eləyim axı. Axşam üstü gələrdi saat 2-də, axşam saat 2-də gələrdi evə. Bir də zəng olardı, bir saat, iki saatdan sonra yenə də qayıdıb, axşam qayıdıb gedərdi. Ancaq bizə heç nə deməzdi. Murov Dağ silsiləsində 18 erməni hərbiçisini minaya salmışdı. Ondan sonra 4 nəfər UAZ markalı maşınından minaya salmışdı. 12-13 yaşı var idi. O vaxtdan yəni o hərbiyə bağlı idi, ağacın üstündə neçə ağac var, eləncə ağac. Üstündə tankın şəklini çəkmişdi, oğaz şəklini çəkmişdi, öz adını yazmışdı. Neçə illər üstündən keçib, o günü getdim meşədə onu gördüm, həmən o tankın şəklini çəkib, kəpənək şəkli, oğaz şəklini çəkib, öz adını yazıb. Elə hərbiyə çox meyilli adam. Qəhrəmanlıq göstərən insanların layiqli qiymətini verib. Arzumuz budur ki, inşallah Pəncəli Teymurovun da göstərdiyi şücaətinə görə və səs saldığı bu cür əksədaya görə, doğrudan da bayaq dedim, ideologiya ən güclü bir vasitədir. Bugün gənclərimizin vətənpərvərlik tərbiyəsi ruhunda, onların tərbiyələnməsində o bir cümlənin böyük bir tarixi əhəmiyyəti var. Biz hər dəfə sinifə girəndə, şagirdlərlə hərbi vətənpərvərlik mövzusunda söhbət eləyəndə birinci növbədə Pəncəli Teymurovun həyat fəaliyyətindən, onun göstərdiyi şücaətlərindən, igidliyindən danışırıq. Ona görə biz ümidvarıq ki, Pəncəli Teymurovun
o göstərdiyi rəşadəti, göstərdiyi igidliyə görə onun dəyəri, qiyməti veriləcək. İnşallah milli qəhrəman adı ona veriləcək. Çünki bu bizim hər birimizin ürəyində o milli qəhrəman kimi yaşayır. Və arzumuz budur ki, bu bir daha real olaraq gerçəkləşsin. Bugün həqiqətən də əgər nə qədər bizim üçün çətin olsa, onun haqqında danışmaq bir o qədər də qürurludur. Mən şəhid Pəncəli Teymurovun qanını daşıyıram özümdə. Mənim belim qırılıb, qardaşım əlimdən gedib. Mən inanıram ki, cənab prezidentimiz onu milli qəhrəman adı ilə təltif eləyəcək. Onun adı bu yerdə, onun adını çəkəndə mən deyəndə, məsələn, Pəncəlin qardaşıyam. Hamısı çeynəkdir. Həmişə, ham camat maraqları, necə oldu bu, nətər qardaşım. Kaş ki yerə olmasaydı. Sən beni hep rüyalarda gör annem. Gör ki kalbim bir mezarda dinlenir. Belki dağlar duman duman savrulur. Belki sesim çığlık çığlık duyulur. Belki yavrum bir tabuta Ona görə də mən bütün xalqımızın arzusunu mən bir daha çatdırıram. Sizə də böyük təşəkkür edirəm ki, bu boyda dərdimizə siz də şərik oldunuz. Çox sağ olun, var olasınız. Mən indi qəbir üstü yazıya baxıram və burada yazılır ki, hər zaman xalqım üçün, vətənim üçün, torpağım üçün canımdan, qanımdan keçməyə hazıram. Bu ifadə bugün bütün Azərbaycan xalqında, bir xalqının dilində bir əzbərə çevrilib, bir şora çevrilib. Bunu hər kəs bugün səsləndirir bu ifadəni. İnanın ki, mən söz xətrinə demirəm. Bütün anlarda, hər zaman bu ifadə mənim yaddaşımda səslənir. Və düşünürəm ki, hər birimizin də yaddaşında bu ifadə həmişə də səslənir. Pəncəli bu relyefdə böyüyü buya başa çatmışdı. O çox çevik, cəld, bir gənc idi. Bu çeviklik elə gətirdi ki, o hərbi xidmətdə də hərbi hissənin ən məsuliyyətli bir sahəsində xidmət edir. Pəncəlinin orta məktəbdən sonra oxudu, məktəb bitirəndən sonra hərbidə göstərdiyi şücaətlər bizim hər birimizə bəllidir. Bizim hər birimiz onunla fəxr edirik. Əgər o aramızda olmasa da o həmişə həyatda yaşayır. Şəhidlər torpağı uğrunda, xalqı uğrunda, vətəni uğrunda canlarında keçmişdir. Pəncəli də belə gənclərdən olmuşdur. Biz təlim keçirəndə xüsusilə istehkam qoruqlarının yaradılması, tank əleyhinə minaların bastırılması, maskirovka edilməsi, Pəncəli Teymurov sanki elə bilirdi ki, qabaqcadan bunlar ona deyilib və dəqiqliyinə, nöqtəsi ilə icra edə bilirdi və bu tapşırıqları vaxtında yerinə yetirirdi. Pəncəli Teymurov mənim ürəyimdə heç vaxt ölməyəcəkdi. Vətən uğrunda ölən varsa, vətəndir. Biz buna həmişə gənclərimizə önəm dəyiş veririk. Pəncəli Teymurov kimi gənclərimiz kəndimizdə çoxdur, amma onun qədər zirvəsində qalxan olmamışdır. Pəncəli Teymurovun adı ilə bizim məktəb şagirdlərimiz, gələcək əsgərlərimiz onun adı ilə məktəbləri hərbi şahin oğunlarında Pəncəli Teymurov adına hərbi şahin komandası ilə iştirak edir. Hər hansı bir tədbirə gedəndə onun adı ilə bağlı iştirak edir. 4-5 dənə oğulun ağası böyüdürəm. Onlar da deyirlər ki, biz əminin yolunu davam edərik, dayının yolunu davam edərik. Bu yaxalarda son beşim, imbi. Oğlu Gül'e geldi.
onun adını qoyur. Bu qarmışımın adını qoyur. Sən də benim ardımdan bir türkü söylə. Ağlaman gidiyorum ben. Her şehidin ardından bir türkü söylenirmiş anne. Sen de benim ardımdan bir türkü söyle. Ağlama anne, gidiyorum ben. Bir müqəddəs quruqdur Azərbaycan torpağı, toxunulmazdır onun hər otuar yarpağı. Uzanarsa üstünə, əgər düşmən barmağı, tutunun qullarına, arxasına vur oğlum, vətənin keşiyində pəncəli tək gör oğlum. Bayrağı səmada dalğalandıran, vətənə söz verən igid əskərim, bu məskən uğrunda şəhid olmağı, ən uca zirvədə bayraq saçmağı, özünə burc bilən şəhid pəncəli. Mənim öz dünyam vardı. Bugün çox rahat və qürurla deyə bilərik ki, Şəhid Pəncəli özünün xidməti dövründə uşaqlıq arzularına çataraq çoxsaylı erməni hərbçisini öldürərək qisasını alıb. İndi onun əziz anasının, atasının və yaxınlardan yeganə arzusu budur ki, övladlarına milli qəhrəman adı verilsin. Çünki o, bugünə qədər etdiyi qəhrəmanlıqlarla bu adı özünə haqq etmiş hərbçilərdəndir. Canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Ana, mən şəhid oldum, tək yağlama.